Vüsal çok sağ ol. Musiqisi də, sözlər də çox mənalı, çox qəlbə yatımlı. Təşəkkürümüzü bildiririk. Və bu məqamda istəyirik Cavanşir qardaşımızdan bir şeir dinləyək. Buyur Cavanşir. Nə qədər təsəlli versələr mənə, qardaş dağı ürəyimi yandırır. Fəxr edib alnımı dik tutsam da mən acı həsrə qamətimi sındırır. Qolunda üç qəlpə olsa da sənin, mənfur düşmənləri tapdalayırdın, şəhidliyi ən böyük ali zirvədir. Özünə şəhidli yarzulayırdın. Elə darıxmışam ki, sənin üçün qardaş, mənim arxam idin, dayağım idin. 21 iyunda son ad günündə bilməzdim sən mənim qonağım idin. Hələ gözləyirəm, gid qardaşım. Bir gün geri dönüb qayıdacaqdı. Hər gün yuxluğunu anladıqca mən gözlərim susmadan ağlayacaqdı. Gözlərim susmadan ağlayacaqdı. Bəli, hörmətli izləyicilər, həqiqətən bugün poeziya aləminin dili ilə şəhidlərimizi yad etdik. Bugünkü verilişimizin qonaqları gənc yazarlar, eləcə də gənc olmaqlarına baxmayaraq özünə məxsus mövqe tutan yazarlar və şəhid qardaşı Cavanşir. Təşəkkürümüzü bildiririk. Bir daha söyləyirik, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah bizim Ali Başkomandan sərkərdəmizi qorusun, eləcə də rəşadətli ordumuzu qorusun. Hörmətli izləyicilərimiz, biz sizinlə sağollaşmırıq. Mütəmadi olaraq qələbəyə doğru, haqqa doğru verilişi ilə görüşünüzə gələcəyik. Vüsal bəyin ifası ilə yekun elan edir.